Gəlin. Mənim olacaqsan əzizim. Gözəlim. Sizə nə məlumat lazım olsa, o məlumatları özüm sizə verəcəm. Qızlarım böyüyəndə çox gözəl gəlin olacaqlar. Bunu mütləq öz gözlərinlə görəcəksən. Mənim üçün əsas odur ki, sən yanımda olasan. Məni başa düşdüyünə sevindim. Ata, nə oldu axı? Niyə gec gəldin? Ümid edirəm ki, hər şey yaxşıdır. Ay Allah, sənə yalvarıram. Fərhadı məndən alma. Salam. Necəsən qızım? Yaxşıyam. Rahat gəldin, hə? Qumrunu necə razı saldın? Başa düşmədim. Onu necə razı saldın ki, səndən şikayət eləmədi, hə? Anacan, atam hardadır? Nəsə gözə dəymir. Atan Çimgəndə gedib. O yenə Manaf bəylə bir yerdə işləyir. Deməli, siz əminsiz ki, Manaf bəy bir də qayıtmayacaq. Manaf bəyi Cəsur öldürmək istəyirdi. Şöhrətin oğlu? Hə, o. Qumru! Qumru, gözəl qızım. Necəsən? Əbrar, salam. Sənə sözüm var. Hə, yaxşı. Amma gəl burada danışmayaq. Onda gəl maşına otur, tez. Gedək. Hər şey yaxşıdır, nə olub? Manaf. Axı dünən Manaf sənin əlində idi. Hə, atamla mən onu öldürmək istəyirdik. Sonra atam bunu mən eləyəcəm deyib məni yarı yolda düşürdü. Qalanını bilmirəm, Əbrar. İndi atan hardadır? Bilmirəm. İşsiz tozsuz yoxa çıxıb. Telefonu da bağlıdır. Hər nə olsa da, atanı tək qoymamalı idin. Düz deyirsən. Atama nə qədər dedim, amma o məni eşitmək istəmədi. Bilmədim ki, neyniyim, Əbrar. Manav atama nəsə zərər verə bilər. Nə deyirsən? Onun əli ayağı bağlı idi. Özüm bağlamışdım, he? Aydın oldu. Şöhrət bəy çoxdan həyatda yoxdur. Nə? Ey, mənə bax görəm. Kəs səsini ya. Atam qayıdıb gələcək, görəcəksən. Buna ümid eləyirəm. Yox. Atam qayıdıb gələcək. Sən səhv eləyirsən. Gəlib sənə baş çəkərdik, amma sən ünvanı vermədin. Çox sağ ol. Yəqin bizdən bezib də, ana. Ey, Şirin. Çox dəyişmisən qızım. Hə. Çox gözəlləşmisən. Çox sağ ol. Deyirdin Arzu adlı qadınla yaşayırsan. Tərifləyirdin, deyirdin çox mehriban qadındır. Onu özündən gətirmədin? Hə. Xala, inanırsan, o sənə elə oxşayır ki, təbiəti, xasiyyəti hamısı eynidir. Çox sağ olsun. O mənə çox kömək elədi. Çağırmamısan. Özünlə bura gətirsən yaxşı olardı. Qonaq eləyərdik. Ünvanımı yazıb ona vermişdim. Dedi, vaxtım olanda gəlib sənə baş çəkəcəm. Hə, yaxşı eləmisən. Gəlsəydi valla çox sevinərdim. Şirin, Eşidirəm, ana. get bacına yemək gətir də. Vay. Mən də sənə kömək eləyərəm. Əynimi dəyişim, sonra bir yerdə oturub yeyərik. Yaxşı, get.
Humayun, nə olur olsun məqsədinə çata bilməyəcəksən. Qumru onsuz da mənim olacaq. Ey Qumru, Qumru, sənə qarşı kobudluq elədim. Yaxşı, bir gün hər şeyi başa düşəcəksən. Səni nə qədər sevdiyimi, nə qədər hörmət elədiyimi başa düşəcəksən. Cəfər, Sonra gələrsiz. Qapı bağlıdır. Bağladım ki, məni heç kim narahat eləməsin. səndən vacib söhbətim var Cəfər. Sözün də, özün də mənə maraqlı deyil. Çıx get buradan. Salam əleyküm. Aleyküm salam. Humayun, necəsən? Çox sağ olun. Oturun sizi evinizə aparım. Yox, yox, əziyyət çəkmə. Mən taksi ilə gedərəm. Xahiş eləyirəm, utanmayın, oturun. Yaxşı, onda gedək. Necəsiz Arzu xanım? Hər şey yaxşıdır? Yaxşıyam, sağ ol. Sən necəsən? İşlərin yaxşıdır? Sağ olun, çox sağ olun. Burada nə inirdin sən? Bugün istirahət günü idi. Stomatoloqun yanına gəlmişdim. Hə? Axı, bura evinizdən çox uzaqdır. Qardaşımın klinikası buradadır. Hə, aydındır. Əla oldu. Sizi bəhanə eləyib Qumrunu da görərəm. Nə? Sənin xəbərin yoxdur? Nədən? Qumru yaşadıkları kəndə getdi. Kəndə? Hə? Hər şey yaxşıdır? Hə, dedi, gedim yaxınlarıma baş çəkim, görüm gəlim. Nəsə Qumrunu başa düşə bilmirəm. Axı, artıq biz barışmışıq. Niyə mənə heç nə demədən gedib? Bilmirəm, bəlkə sənə demək yadından çıxıb. Mənə ünvanını verib Humayun. Mən evlərini tanıyıram. Hə, onda lap yaxşı. Hara gedirsən? İşə təzə gəlmisən. Dayan Cəfər. Sən mənə tabe olmalısan. Bura bax, Qarqamel. Heç olmasa evindəkilər sənə hörmət eləyir, hə? Allaha şükür, hörmət eləyirlər. Bir də ki mənə Qarqamel demə. Ged başqalarını təhqir elə, bildin? İncimə. Məndən heç incimə. Üzdən oxşayırsan da. Bağışla. Mən getməliyəm, yaxşı? Çox vacib işlərim var. İndi getsən, maaşının bir hissəsi kəsiləcək. Dilimə bir söz gəldi, amma yaxşı. Az da, lap az da olsa hörmətim var. Bax, bu dəfə səni bağışlayıram. Yaxşı. Hər şey yaxşıdır, xala. Hə, yaxşıdır.
Bu dəqiqə çay dəmləyib gəlirəm. Qumru, Hə? otur. Sənə sözüm var. Eşidirəm. Qumru, nə vaxta kimi belə davam eləyəcəksən? Yaxşı, Humayun öz yolu ilə getsin. O da öz qismətini tapar. Amma sən ailə qurmalısan axı. Kəndə gəldiyini eşitsələr, yenə evə elçilər gəlməyə başlayacaq. Sözlərimdən incimə. Məni düzgün başa düş. Xala, elə sənə demək istəyirdim ki, biz Humayunla barışmışıq. Doğrudan? Humayun çox ağıllı oğlandı. Atasından çox fərqlidir. Hə, atasını yaxşı tanıyırıq. Hə. Onda deməli toy olacaq, hə? Allah qoysa. Hə, olacaq. Aa, bunlara bir bax. İkisi də burada oturublar. Bəs mənə kim kömək eləyəcək? Şirin, mətbəx çox soyuqdur. Aa, doğrudan çox soyuqdur. Ana, eşitdin də? Hə, şəhərdə yaşayıb, istəyə öyrəşib də. Çox dəyişib. Tez ol dur görüm. İndi gəlirəm. Mən gedim. Yaxşı. Şirin. Sənə bir xəbərimiz var. Nə xəbərdir elə? Tezliklə bacın Qumrunun toyu olacaq. Oo, Xala, bacı. Nə dedim ki? O da həqiqəti bilməlidir də. Ana kimlə evlənir? Humayunla. Oo, onsuz da hiss eləmişdim. Onlar nə qədər dalaşsalar da bir-birlərini sevirlər. yaxşı bəsdir Şirin, gedək. Utandı ana. Bacı, Allah xoşbəxt eləsin. Zəhmət çəkib gətirdiyin üçün çox sağ ol Humayun. Dəyməz Arzu xanım. Sən Qumrudan incimə. Onun da öz problemləri var. Bilirsən. Hə, əlbəttə, onu başa düşürəm. Məni də toya çağırmağı unutmayın. Hə, mütləq. Sağ ol. Yaxşı yol. Manaf ölsə, bütün planlarımız alt-üst olacaq. nəyə görə? Hətta o ölsə də, cinayətlərinin üstünü açsaq, ona görə həbsxanada olanları azad eləmək olar. Bəs Əbrarın bu işlərlə əlaqəsi var? Onun Manaf bəyin bütün işləri ilə birbaşa əlaqəsi var. Bəlkə onu ələ keçirək. Bəs hansı təqsirinə görə? Mən hələ heç bir dəlil tapa bilməmişəm. O, Manaf bəy haqqında bütün həqiqətləri deməyə hazırdır. Amma özü sudan quru çıxmaq istəyir. Manaf bəy ölsə, onda Əbrarı həbs eləyə bilməyəcəyik. Elədir? Yox, həbs eləmək olar, amma biraz vaxt lazımdır. O sənin bizdən olduğunu bilirsə, onda ora getməyə dəyməz. Yaxşı. Onda qalanlarını aydınlaşdırarıq. Yaxşı. Birinci cəsuru tapmaq lazımdır. Taparıq.
Həyat. Niyə məni bu qədər sınayırsan? Axı uşaqlarım körpədir. Əgər mənə nəsə olsa, onlara kim baxacaq? Kim onların başına sığal çəkəcək? İlahi. Hara gedirsən? Sonra sənə deyərəm. O vaxta qədər sən içəridə ol. Soyuqda oturma. Boş yerə küçəyə çıxma. Yoxsa yenə başın fırlanıb yıxılarsan. Ehtiyatlı ol, yaxşı? Çalış ki, özünə zərər verməyəsən, Fərhad. Sevər. Deyirəm, hara gedirsən? Xəstəxanaya. Niyə? Sənə görə. Boş yerə əziyyət çəkəcəksən. Fərhad, xahiş eləyirəm. Məni yoldan qaytarma. Gedib tez qayıdacağam. Boş yerə özünə əziyyət verirsən, Sevər. Onsuz da getməyinin heç bir xeyri yoxdur. Bax, bu yol idi. Ha, burada saxla, burada. Aha. Səhv eləmirəmsə, o bu yolla getdi, Əbrar. Yoxsa o biri yolla getdi. Nə bilim. Niyə düşdüyün yer yadında qalmayıb axı? Küçə qaranlıq idi. Həm də çox həyəcanlı idim, dostum. Bəs o yol hara aparır, ha? Ora ağaclıqdır. Ondan sonra isə uçurum. Gəl yenə biraz gedək. Əbrar, necə yəni biraz? Necə yəni, ha? Mən atamı tapmayana qədər geri qayıtmayacağam. Ata, hardasan axı? Salam əleyküm. Verin mənə. Verin. Verin. Əliniz ağrımasın, ana. Başa düşmədim. Sən dəli olmusan? Ana hardan çıxdı? Mən çox fikirləşdim. Atama sizdən başqa qadın layiq deyil, inanın. Doğrudan? Həm də bacımı da qəbul eləməyə razıyam. Ha? Aydanı. Siz Aydandan narahat olmayın. Tərbiyəsi ilə mən özüm məşğul olacağam. Hə? Bir qardaş kimi. Ona ədəb dərsi keçəcəm. Cəfər, Eşidirəm. bizim ikimizə də heç kim lazım deyil. Yox, bilirəm. Siz əsəbi olduğunuza görə bu sözləri deyirsiniz. Başa düşürəm. Cəfər, Hə? bir söz deyəcəm, onda dəqiq fikrindən daşınacaqsan.
Niyə? Mən fikrimdən dönməyəcəm. Mən hər şeyi fikirləşmişəm. Səmimi sözlərimdir. Onda qulaq as. Qumru həmişəlik kəndə gedib. Bir də qayıdıb gəlməyəcək. Nə? Niyə gedib? Belə davam eləyə bilməz axı. O da ailə qurmalıdır. Oğul uşaq sahibi olmalıdır. Yalan deyirsiniz. İstəyirsən evimin açarını verim, get bax gəl. Bir dəqiqə. Götürün. Yaxşı. Mənim indi dediyim sözlərin hamısını unudun getsin. Mən yalan deyirdim. Başa düşdünüz? Ha, bilin ki siz heç vaxt atama layiq olmamısınız. O qızınızı da heç vaxt bacım kimi qəbul eləməyəcəm. Ha, Doğrudan? Elə deyirsən? Bax, sən bu sözü gərək deməyəydin. Qumru mənim sözümə qulaq asır. Mən səni ona tərifləyə bilərdim. ha, nə? Necə yəni nə? Mən Rədd ol. Bir də mənim gözümə görünmə, 200'dü. Mən əsəbləşib zarafat elədim. Doğrudan zarafat eləyirdin. Necəsən gözəlim? Hara gedirsən? Başa düşmürəm. Bəs polislər hara baxır? Gör necə rahat küçədə gəzirsən. Əzizim, bağışla məni. Mən sənə bir həqiqəti deməliyəm. Mən həmin gün sənə toxunmadım. Məndən qaçmaq istəyəndə yıxıldın, huşunu itirdin. Sonra qanaxma başladı. Onda qorxudan özümü itirdim. Əl-ayağım işləmədi. Sonra sənə köməklik göstərib otaqdan çıxıb getdim. İnan mənə. Sonrasından sənin xəbərin var. Bu işi mənə Fərhadın bacısı tapşırmışdı. Mən acgözsə pulu fikirləşdim, nəticəni fikirləşmədim. Bəsdir yalanlar uydurdun. Mən sənə yalan danışmıram, inan mənə. Firuzə dedi ki, səni qardaşından ayırmağın yeganə yolu budur. O səni elə pisləmişdi ki, səni zorlamaq bir tərəfə, boğub öldürmək istəyirdim. Sevər, xahiş edirəm. Məni Fərhadla görüşdür. Düzünü desəm, elədiklərimə görə peşmanam. Bütün həyatım alt-üst olub. Siz ərizənizi geri götürsəydiniz, mən rahat yaşayardım. Xahiş edirəm səndən. Yoxsa siçan kimi gizli yerlərdə yaşamağa məcbur olacam. Nə olar, xahiş edirəm. Yalvarıram, bacı. Dayan, dayan, dayan. Atamın maşını. Saxla, saxla. Atam burada yoxdur ki. Cəsur, Ha, bura gəl.
Nədir? Sükan qandır. Qan? Hə, qan. Atam sükan arkasındaydı. Atam. Ebrar. Sükanda atamıydı. Hələ nəticə çıxartmağa tələsmə. Cəsəd hələ tapılmayıb. Manafdır. Ver bura. Manafdı. Alo. Alo, Əbrar. Alçaq. Atamanı. Danışan kimdir? Sənin əcəlin. Alçaq. Hey, cəsur oğlum. Yaxşısan? Mənə oğlum demə. Köpək. Yaxşı. Atam hardadır? Hanı atam, hanı? Biraz sakit ol. Mən hardan bilim atan hardadır? İndi yanına gəlirəm. Bu dəfə mənim əlimdən qutara bilməyəcəksən. Gedək. Hara? Manafın yanına. Tələsməsən yaxşıdır. Ebrar, o mənim atamı öldürüb. Dəqiq öldürüb, bunu bilirəm. Cəsur, bunu dəqiq bilmirsən. Bəlkə atan sağdır. Cəsur. Özünə ələ al. Ata. Hər şey yaxşı olacaq. Vay. Geldim. Geldim. Vay. Necəsən? Salam aleyküm. Salam Şirin. Buyur gel içeri. Niye orada dayanmışsın? İcazə verirsiniz? Sana indi icazə olar. Oo, Eşittim bacımla barışmışsınız. Qumru dedi. Başka kim diyecek ki? Bilirsən, birinci dəfədir məni içəri dəvət edirsən. Gel gedək. Soyuqda dayanma. Yaxşı. Qumru, hardasan? Cəfər, dayan. Sənə sözüm var. Uluq bəy, səndən bir xahişim var. Cəfər, atan neçə vaxt işə gəlmir. Bilmirəm, niyə belə elədiyini bilmirəm. Mənim səndən başqa xahişim var idi. Dayan, tələsmə. Sözlərimə axıra kimi qulaq as. Atan axırıncı gördüyün işlərə görə çox pis olub. Hansı işlər? Mən neynəmişəm? Qumru ilə bağlı o məsələni nəzərdə tuturam. Uluq bəy, xəbərin yoxdur. Amma Qumrunun özü şəxsən məni bağışladı. Əgər bağışlamasaydı, indi mən sənin yanında olmazdım. Hə, həbsxanada olardın. Səhv edirsən. Mən xaricə qaçıb,
orada istirahət eləyib kef eləyərdim. Məni heç kim tuta bilməz, hə? Yaxşı. Bu mövzunu gəl bağlayaq. Uluq bəy, mənə Qumrunun ünvanı lazımdır, qardaş. O kəndə gedib, onu tapa bilmirəm. Mənim ağlıma bir fikir gəlib. Hər bir işçi işə girəndə, hə? Özü haqqında məlumat verir, öz ünvanını verir. Mən əminəm. Qumru o məlumatların içində kənddəki ünvanını da yazıb, bilirəm, bu dəqiqdir, hə? Hə, düzdür, yazıb. Nə gözəl. Odur ki, gedək qardaş. İkimiz də bir gözdən keçirək. Yox, mən bunu eləməyəcəm. Uluq. Qardaşım, xahiş eləyirəm. Yox, heç bir xeyri yoxdur, Cəfər. Xeyri yoxdur? Yox. Yaxşı. Uluq bəy, sənlə mən sonra danışacağam. Get başımdan. Niyə mənə deməyib getdin? Səni intizarda saxlamaq istədim. Doğrudan bunu bacardın. Hə, cavanlar. Yemək hazırdır. Çox sağ ol. Mən Qumrunun yanına gəlmişdim. Artıq getməliyəm. Yemək yeyib getsən yaxşı olardı. Gələn dəfə çox sağ olun. Sən hara getmək istəyirsən, hə? Biraz işlərim var. Getməliyəm. Sağ olun. Heç olmasa bir piyalə çay iç get də. Təşəkkür edirəm. Qumru, niyə heç nə demirsən? Dedi işim var. Hə, yaxşı. Oldu. Sağ olun. Salamat qalın. Oldu, yaxşıyam. Sağ ol. Yaxşı, heç olmasa siz yemək yeyin Qumru xanım. Əlbəttə xala, sənin yeməyin üçün çox darıxmışam. Onda getdik. Gəl. İndi rahat yemək yeyə bilərik. Mən Əbrarla ətraflı danışdım. Manav bəy zəng eləyir. Cavab ver. Səs ucaldana qoy. Dilarə xanım, necəsiz? Niyə evin qapılarını açıq qoyub getmisiniz? Mən indi evdəyəm. Bəlkə gələsiz? Yaxşı, indi yanınıza gəlirəm. Gözləyirəm. Hə, gələndə özünüzlə sevgi də gətirin. Yaxşı, oldu. Onda tez get. Yaxşı, gedirəm. Tapança yanındadır. Hə, yanımdadır. Humayun içəri gəlib, yemək yeyib getsəydi daha yaxşı olardı. Mən ona neçə dəfə dedim, amma gəlmədi. Utandı. Bəlkə də Qumru desəydi, gələrdi. Xala, yanınızda dedim axı. Humayunun belə utancaq olduğunu bilmirdim. Yaxşı. Bir tərəfdən yaxşı oldu. Biz Humayundan, Humayun da bizdən utanıb, yemək yeyə bilməyəcəkdik. Düzdür. Qumru, soyutma, isti-isti ye. Yaxşı xala. Çox dadlı alınıb ha, ana.
Dala güzar. Çok güzel. Qamra, ne alır olsun seni tapacağım. Şirin. Hə ana. Ay Şirin. Hə. Bura gel kızım. Nə olub ana? Kızım, apar bunları yiyelerine çattır. Hara? Siparişçilerin hamısının ünvanı yazılıb. İçindedir. Yaxşı, yaxşı. Alo? Hə, elə indi qızımla göndərirəm. Yaxşı, yaxşı. Bayır soyuqdur. Əynini qalın geyin. Yaxşı, ana. Amma biraz tez apar. Hamısını çatdır. Yaxşı? Oldu, ana. Oldu qızım. Yaxşı yox. Sağ ol. Salam əleyküm. Gözəl quşum. Deyəsən artıq qanat çıxartmısan. Axı, bu nə deməkdir? Evdə otura bilmirsən. Mənim yanıma gələndə heç kimin yox idi axı. Nədir? Birdən-birə tanışların peyda oldu? Yox, evdə oturmaqdan darıxdım. Dedim çıxım biraz təmiz hava alım. Axır vaxtlar yaman çox təmiz havaya çıxırsan. Nədir? Məyər mənim evimdə hava yoxdur? Bəs siz niyə mənə heç nə demədən çıxıb getmisiniz? Sizsiz bu ev çox darıxdırıcıdır. Doğrudan? Hörmətsizlik eləməyin. Yanınıza gələndə heç olmasa yerinizdən durun. Serial Space televiziyasının sifarişi ilə dubləj olunub. Qolunuza nə olub? Qoluma fikir vermə. Dünən yox idi axı. Xəstəlik sonuncu mərhələdədir. Əməliyyat olunsa belə, ölmək təhlükəsi var. Yaxşı, mən burada ona nəzarət eləyərəm. Deməli polis imiş. Yunis, gəldi Nəclav. Səndən danışmağa gəlmişəm. İndi neyniyəcəm? Heç pulum da yoxdur. Telefonum da evdə qalıb. Xahiş eləyirəm, məni bu ünvana aparın. Nə olar? Mən taksi deyiləm. Uşaq doğulmadan nakam öldü. Hamınız ağız dolusu uşaq, uşaq, uşaq deməyin də. Şirinlə paltarları göndərmişəm. Amma köhnə sifarişçinin ünvanını vermişəm. Sizin köməyinizə ehtiyacım yoxdur. Görünür məni izləyir. Siz nədənsə narahatsınız? Şirin telefonunu evdə qoyub gedib. Fərhad, Fərhad, nə oldu sənə? Fərhad, Qalxın, qalxın. qalx ayağa. Telefonunuzu verə bilərsiniz. Götürün. Amma bircə ağlamayın, yaxşı? Manaf bəy haqqında bilirəm ki, atanız ondan dostdur. Onda atamdan soruşun. Tezliklə qanuni nikah bağlayarıq. Amma siz mənə şəriət nikahı demişdiniz. Gedək? Hə, sürün gedək. Dəqiq? Hə, sürün, sürün.